Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik və Daxili İşlər Nazirliyi ölkə əhalisinə xəbərdarlıq edib. Anamadan verilən məlumata görə müraciətdə sakinlərə naməlum və şübhəli əşyalara toxunmamaları, xüsusilə uşaqları tanımadıqları əşyalara əl vurmamaları və dərhal aidiyyatı üzrə 102 xidməti zəng mərkəzinə məlumat vermələri bildirilib. Həmçinin vurğulanıb ki, işğaldan azad edilmiş və müharibə zamanı düşmən atəşinə məruz qalmış ərazilərin minalarla partlamamış hərbi sursatlı tərkibində partlayıcı olan qurğularla və müharibənin partlayıcı qalıqları ilə çirkləndiyini nəzərə alaraq, təhlükəsizlik səfər imkanlarının yaradılacağı müddətə qədər vətəndaşları bu ərazilərə daxil olmaları müvəqqəti olaraq qəti şəkildə qadağandır. Vətəndaşların bu ərazilərə səfər etməkdən çəkinmələri artıq dərəcədə xahiş olunur. Milli Məclisin bugün keçirilən plenar iclasında vergi məcəlləsinə dəyişiklik layihəsi 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Xəbər veririk ki, məcəlləyə dəyişiklik layihəsi barədə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişli məlumat verib. Dəyişikliklə məcəlləyə iki maddə əlavə edilib. Onlardan biri 2 il müddətinə ölkəyə idxal olunacaq koronavirus infeksiyasına qarşı vaksinlərin və şprislərin vergidən azad olunmasını nəzərdə tutur. Digər maddə isə illik emalı 3 milyon tondan az olmayan neft emalı zavodlarının yenidən qurulması zamanı gətirilən mal və materialların əlavə dəyər vergisinin 2 il müddətinə azad olunmasını ehtiva edir. Dəyişiklik layihəsi müzakirələrdən sonra səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Azərbaycan idmançılarının 2020-ci ildə beynəlxalq yarışlarda qazandıqları medalların sayı bəlli olub. Xəbər veririk ki, bu barədə Gənclər və İdman Nazirliyinin hesabatında bildirilib. İdmançılar beynəlxalq yarışda 192 medal əldə ediblər. Onlardan 60-ı qızıl, 46-sı gümüş, 86-sı isə bürünc medallardır. Tokyo Yay Olimpiya oyunlarında iştirak etmək üçün indiyədək 17 idmançı 13 lisenziya əldə edib. Bundan başqa Tokyo Paralimpiya oyunlarına da indiyədək 9 lisenziya qazanılıb. ABŞ-da həbs olunan İsrail agenti 35 il sonra ölkəsinə qayıdıb. ABŞ-da İsrail adına casusluq etməkdə ittiham olunaraq 1985-ci ildə həbs edilən və 30 il həbsxanada qaldıqdan sonra 2015-ci ildə təxliyə edilən Yonatan Pollar bugün İsrailə gəlib. Xəbər veririk ki, bu barədə İsrail Baş Nazirliyi ofisi məlumat yayıb. Bildirilib ki, Pollard və həyat yoldaşı Esther səhər saatlarında özəl təyyarə ilə paytaxt Tel-Əviv yaxınlığındakı Ben Gurion havalimanına gəlib. Açıqlamada sözü gedən şəxsləri Baş Nazir Benjamin Netanyahu-nun qarşıladığı və onlara İsrail vətəndaşlığı verdiyi qeyd edilib. Netanyahu, Yonatan Pollar və həyat yoldaşına indi yeni bir həyata, azad və xoşbəxt şəkildə başlaya bilərsiz. İndi siz evinizdəsiz, deyib. İsrailin baş naziri Benjamin Netanyahu-nun növbəti həftə Birləşmiş Ərəb Əmirliklərinə və Bəhreynə planlaşdırılan rəsmi səfəri yenidən təxirə salınıb. Xəbər veririk ki, bu barədə Varla News nəşri məlumat yayıb. Məlumata görə bu dəfə səfərlər İsraildə yeni növ koronavirusa yoluxanların sayının artması ilə əlaqədar karantin tədbirlərinin sərtləşməsinə görə təxirə salınıb. Nəşrə əsasən informasiya Birləşmiş Ərəb Əmirliklərindəki mənbələr tərəfindən təsdiq olunub. İsrailin hökumət başçısının rəsmi Tel-Əvivin bu yaxınlarda diplomatik münasibətlər qurduğu iki ölkəyə səfəri artıq ikinci dəfədir. Təxirə salınır. Səfər əvvəlcə dekabrın 1-də nəzərdə tutulmuşdu, amma Birləşmiş Ərəb Əmirlikləri hakimiyyətinin xahişi ilə dekabrın 2-sində ölkədə müstəqillik gününün bayram edilməsi ilə əlaqədar başqa vaxta keçirilmişdi. Qarabağdakı ermənilərə 10 milyon evro ayrıldı. 28 dekabr tarixində Ermənistan və Rusiyanın Maliyyə Nazirlikləri arasında müqavilə imzalanıb. Xəbər veririk ki, Ermənistan hökumətinin mətbuat xidmətinin yaydığı məlumata görə müqaviləyə əsasən Rusiya Qarabağdan olan qaçqınlara fərdi maddi yardım göstərilməsi ilə bağlı proqramların həyata keçirilməsi üçün Ermənistana 10 milyon evro ayırıb.
Qarabağda Rus sülh məramlılarına qarşı heç bir təxribat törədilməyib. TASA istinadən xəbər veririk ki, bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Onun sözlərinə görə 13 dekabr tarixində qeydə alınan yeganə pozuntu Rusiya sülh məramlılarının olmadığı təmas xəttində baş verib.